Gören boyda yük avtomobili idarə etmədən çıxıb, idarə etmədən çıxan maşın 3 minik avtomobilini əzib. Ağır yol qəzası Bakı-Qazax avtomagistralının Göranboy rayonundan keçən hissəsində baş verib. Bakıya doğru hərəkət edən yük avtomobili qəfildən idarə etmədən çıxaraq əvvəlcə yol ayrıcı dəmirlərə çırpılıb. Ardından yol kənarında dayanan 3 minik maşın əzib. Hadisə zamanı əzilən avtomobillərdə xoşbəxtlikdən kimsə olmayıb. Burada dayanmış. Maşın gəldi və ilə yığışdıra bilmədi. Yol nəqliyyat hadisəsi zamanı yük avtomobilinin sürücüsü də xəsarət alıb, həmçinin elektrik dirəyi yol nişanı aşıb, yol təsərrüfatına ziyan dəyib. Qəzanın baş verməsinə səbəb kimi yük maşınının şininin partlaması göstərilir. Faktla bağlı araşdırma aparılır.